Azərbaycanın istiqlal şairi Xəlil Rza Ulutürkün doğum günü Salyanda qeyd olunub, ölməz şair haqqında xatirələrdən söz açılıb. Vurğulanıb ki, milli müstəqilliyimizin yolunda bir sərkərdə, bir əskər kimi atdığı dönməz addımlar onun ictimaiyyətin nəzərində heç bir müasir sənətkara nəsib olmayan əlahiddə mərtəbəyə qaldırıb. Bütün məhrumiyyətlərə baxmayaraq, Ulutürk əqidəsindən, amalından geri çəkilməyib. Şeirləri, zamana və məkana sığmayan poeziyası ilə müstəqilliyimiz uğrunda daim mücadilə aparıb. Qaldırın bu ağır daşı üstümdən, göy göldən su səpin bu yanar cana, bəlkə eraların başı üstündən, mən bir də gələcəm Azərbaycana. Xəlil Rza Ulutürk Azərbaycanın talihində tarixi bir hadisə idi. Xəlil Rza Ulutürk dünən də Azərbaycanda olub, bu gün də Azərbaycandadır, sabah da Azərbaycanda olacaq.